Salam dəyərli izləyicilərim, hər birinizi salamlayıram. Bu gün mən sizə 5 nömrəli kataloqdan əldə etdiyim məhsullar haqqında məlumat verəcəm. E, gördüyünüz kimi çox rəngarəng -rəng məhsullar var. Sıfarişlər arasında yeniliklərimiz var. E, deməli, yeni kataloqumuz dodaq qələmləri, tint, bu şəkildə yeniliklərimiz var. Hər birinə sizə tanış edəcəm. Vaxtı keçimi geniş məlumat verəcəm. Dərdim ki, ilk öncə ətirlərimizdən başlayaq, çünki yeniliklərimizi ayrı bir video kimi çəkmək istəyirəm. Çünki bunlar haqqında artıq məlumat vermişəm deyə qısa məlumatlar verə biləcəyim. Amma ki yeniliklərimiz haqqında hələ keç bir geniş məlumat vermədiyim üçün yeni bir video hazırlayıb onlar haqqında məlumat verəcəm daha geniş şəkildə. Ona görə də işə dərdim başlayaq ətirlərimizdən. Onları bir tərəfə qaldıraq. Bu şəkildə, deməli, ətirlərimiz bu kataloqda əldə etdiyimiz ətirlər hansılardı? Çox gözəl aksiyalarımız, çox gözəl endirimlərimiz var idi. Qeyd etdim ki, mən bunların bir qismini keçən kataloqda əldə etmişəm. Sadəcə olaraqdan ə, biraz sınaqçıvanla karkolarda bağlı yubanmalar oldu. Ona görə bu gün keçişdi. Ə deməli, bunları keçən kataloq, atletdən əldə etmişəm. Çox super endirimdən əldə etmişəm. Bunu da keçən kataloqdan əldə etmişəm. Səv xatırlamıramsa. Bəli, keçən kataloq idi. Bunlar isə bu kataloqumuzun çox endirimlə gələ məhsulları idi. İlk öncə bundan başlayaq. Deməli, Women Collection-dan olan Yasemin ilə ətir Bunu mənim müştərim zakaz edibdi və o bu məhsulu sadəcə bir dəfə aldı və o qədər çox bəyənmişdi ki, hətta gələn dəfəsində 6-7 ədəd bir anda zakaz etmişdi və indi isə endirimlə gəldiyi üçün bir daha zakaz etdim. Bu şəkildə tamaman yaseməni ilə ətirdi. Heç bir şəkildə yaseməni ilə fərqlənmir. Yaseməni il, necə bilirsiniz sizsə, bu ətirdə eynisi ilə elədir. Qalıcılığı isə çox yaxşıdır. Bunlar uyğun qiymətli məhsullarımızdır, amma qalıcılıqları çox gözəldir. Hər dəfə qeyd edirəm. Burda isə bəllər üçün ətir var, deməli, cool lavender, ə, lavanda qoxusuludur. Yəni sərinlilidir. Qalıcılığı çox-çox gözəldir. Katalog o qədər gözəl endirimdən gəlmişdi ki, bu ətir həqiqətən də çox gözəl endirimdən gəlmişdi. Ə, bu şəkildə hər birinizə də tövsiyə edirəm. Məsələn, görürəm almanızı. Həqiqətən də çox gözəl məhsullardır. Nə evet. burda 2 ədəd Eclat Mademoiselle ətri var. Bu ətirlər həqiqətən çox-çox gözəl endirimdən gəlmişdi. Aksiya ilan idi. Katalogdan cəmi 30 manatlıq sifariş verdiyimiz zaman bu ətirlər cəmi bizə gəlirdi, deməli Ə, satış qiymətini deyəcəm 19 manat 20 qəpiyə gəlirdi. Bilirsiniz ki, məhsullar da bizə 23% endirimlə gəlir. Öz qiyməti isə 55 manatlıq məhsuldur. Bu ətirə mənim nə qədər çox sevdiyimi bilirsiniz. Həqiqətən də çox gözəl sərin qoxulu və çox gözəl qaldıcılığı olan ətirdir. Özüm də istifadə edirəm və 2 ədəd daha almışam bundan. Çox endirimdən gəldiyi üçün ə, hər birinizə çox tövsiyə edirəm. Bəzi xanımlar deyir ki, bu ətrin qaldıcılığı biraz zəifdir. Mən qətiyam bu fikrə katılmıram. Yəni özünüz bilirsiniz ki, məhsullar istirsə bəyənmədiklərimi də demişəm burada hər zaman. Bəyəndiklərimi də qeyd etmişəm hər zaman. Yəni mənim üçün sırf məsul tərifləmək deyil məqsədim. Pis olanda pis, yaxşı olanda yaxşı deyirəm hər zaman. Mən işlətmişəm, qaldığını çox bəyənmişəm və çox da məsləhət görürəm hər kəsə. Burda isə 2 ədəd e, bəylər üçün olan duxu var, Eclatome Sport. E, bu duxların icesi də həqiqətən çox gözəldir, sərini lətirdir, qaldıcılığı da çox yaxşıdır. Bəylər tərəfindən çox soruşulan bir ətirdir bu hər zaman. Çox ən endirimli qiyməti ilə gəlmişdi, çox ucuz gəlmişdi deyə 2 ədəd də bundan zakaz etmişdim. Ətirlər bu şəkildə. Daha sonra burada deməli 2 ədəd belə bir duş gəli var. Həcmləri çox böyükdür bunların. Burdan da göründüyü kimi 400 millimdir. Bunların 90-ı həqiqətən çox gözəldir. Hər zaman bunlar endirimə düşəndə böyük həcmli, endirimə düşəndə mən bunlardan 2 ədəd, 3 ədəd bu şəkildə alıram. Bunlardan biri müştərim üçündür, biri isə özüm üçündür. Çünki özümə başqa bir duş gəli daha az köz vermişəm mən. Bu da bu şəkildə. Yəni məsləhət görüm çox gözəldir həqiqətən də. Qoxusu da çox yaxşıdır, köplənməsi də çox yaxşıdır. Yəni Arfilem-dən çox sevdiyim duş gellərindən birisidir deyərdim ki. Daimədə istifadə istifadə etsiyəm. Daha sonra burada devandan olan bir ədəd konsolları var. Bu konsolları da çox sevirəm həqiqətən də. Çox gözəl qapatması var. Çox uzun müddət gedir ən əsası. Bunu açmayacam çünki bu müştərimizin zakazıdır. Zakaz Zəqazı olanları heç bir zaman açmıram. Və daha sonra burada bir ədəd də On Color-dan olan dodaq boyası var, mao rəngindədir. Həqiqətən çox sevirəm bu dodaq boyasını, donuq dodaq boyasıdır. Qablaşdırması da çox gözəldir. Daha sonra bir ədəd də burada Vitakea-dan olan duş gəli var, portaqallısıdır. Bunun da qoxusu həqiqətən çox gözəldir, köpüklənməsi də çox yaxşıdır. Hətta bir çox xanımlar paltar yu yu yuyanda bunu paltaryuyan maşına tökürlər və çox qəşəng paltarları yumşaq edir və qoxusu çox qalıcı olur. Bunu bir çox xanımlar bu şəkildə istifadə edir, hətta. Və mən son vaxtlarda komandamdakı xanım ilə bir yaranını daha eşitdim ki, maye əl sabunlarının qabını bitdiyi zaman saxlayır və bu duş gellərini tökür ona. Əlləri çox gözəl təmizləyir, çox qəşəng yumşaq edir və qoxusu da çox yaxşı olur, təmizləyir bu şəkildə. Bunu da məsələ görürəm. Daha sonra isə burda 2 ədəd e, belə bir ətirlər var ki, parfüm suları bunlar. E, bunu mən bu kataloqun asletindən əldə etmişəm. Çox-çox uyğun qiymətə gəlmişdi. Çox gözəl endirimdə idi. Bunları müştərim üçün zakaz etmişəm. Bu şəkildə. Qablaşdırması da çox gözəldir, qalıcılığı da çox yaxşıdır. Elə ki, e, illərdə çox yaxşıdır, əladır. Bu şəkildə bunlarda məslər görürəm. Hələ də asletdə varsa yararlana bilərsiniz, zakaz edə bilərsiniz. Bir ədəd belə bir bədən skrabı var idi. E, meyvəli idi, qarpızlı, limonlu belə bir bədən skrabı idi. Bunu bir neçə dəfə istifadə etmək olar düşünürəm, çünki böyük bir həcmdə gəlibdi. Bu şəkildə. Daha sonra burada bizim dodaq və göz qələmləri var. E, ən endirimli qiyməti ilə gəlmişdi bu kataloq. Ona görə də bunlardan biri müştərimindir. Qeyd etdim ki, bu müştərimin ikidir. Qalan üçnü isə özüm üçün zakaz etmişəm. Həmin keçək sınlamağa. Bilirsiniz ki, bu dodaq boyalarının qələmlərini daha doğrusu mən dodaq boyası kimi də istifadə edirəm. Qalıcılıqları möhtəşəmdir, çox-çox gözəldir həqiqətən də və ə, çəkilməsi də çox asandır, mat durur dodaqlarda. Çox sevdiyim dodaq qələmləridir. Bu dəfə başqa rəngini əldə etmişəm. Nyuut rəngidir bu. Bu şəkildə göstərim. Deməli, bu da belə. Ə, qalcıqla dediyim kimi həqiqətən çox yaxşı olur. Hər zaman tozlu qızılcür rəngini istifadə edirdim. O rəngdən hələ də məndə qaldığı üçün bu səfərdə bu rəngi nəld etdim. Həqiqətən də möhtəşəm endirimdəndir kataloqda. Ən ucuz qiymətləri ilə gəlib hər birinizə tövsiyə eləyirəm ki, müsəq alın, yoxlayın. Bu isə deməli qırmızı rəngdə olan göz qələmidir. Gələ Onu da bu şəkildə göstərim. Fərqli rəngləri çox xoşlayıram gözdə tətbiq etməyi. Bu da bu şəkildə. Bilmən daha yaxından göstərə bilərəm sizə, yoxsa yox? Mən bunları əsasən liner kimi istifadə edirəm və çox bəyənirəm. Və bir də burada ə, qaranlıq gecə rəngi var idi, yəni qara rəng. Yəni bunları yaymaq çox asan olur. Mən çox vaxt kirpik diblərimə çəkirəm ki, yayım. Yəni liner çoxlaqma istifadə etmirəm. Təbii effektə olsun deyə bu şəkildə edirəm. Və çox da razı qalıram. Gəlin indi belə sınlayaq. Bu dodaq qələmim. Daha sonra bu göz qələmim. Bu isə digər qara rəngdə olan göz qələmim. Həqiqətən də effektləri deyərdim ki, Çox yaxşıdır. Tövsiyə edirəm, məsələ görürəm, bir də bizim burada adevellərimiz var. Bu nə deməkdir? Artıq biz elektron ödəbələrə keçid etmişik. Yəni artıq bizə adevellər gəlir. Yəni ödədiyimiz pulun müəyyən qədəri özümüzə geri qayıdır. Bunu tam ayrı bir video olaraq da izah edəcəm. Ona görə də bu videoda buna yer ayırmayacam. Bu videomuz bu qədər. Xanımlar, izlədiyiniz üçün təşəkkür edirəm. Digər videolarda yeniliklərimizi sizlerle tanış edəcəm.